videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Xəbər verdiyimiz kimi, aktrisa rəqqası Aksana Rəsulova həyat yoldaşı aparıcı Şəhriyar Əbilovdan ayrıldığını elan edib. O bildirib ki, kəbinləri bir il əvvəl pozulsa da bunu indi açıqlayır. Publika Az Qafqaz İnfoya istinadən xəbər verir ki, çütlüyün boşanma xəbərinə üzülənlər olsa da, bütün bunların şov olduğunu deyənlər daha çoxdur. Maraqlıdır ki, Aksana ilə Şəhriyar 4 ildir evli olduqlarını hələ ötən ilin noyabrında, yəni 10 ay əvvəl açıqlamışdı. Son statusu isə bir il əvvəl ayrıldıqlarını yazıblar. Bir il öncə ayrılan cütlük necə olur 10 ay əvvəl xoşbəxt ailə olduğunu elan edib və bu müddətdə müxtəlif telekanallarda ideal ailə obrazında müsahibə və məsləhətlər verib. Cəmi 3 ay əvvəl aktrisa Xəzər Maqazinə müsahibəsində ailə həyatından danışaraq evliliyinin saxta olmadığını demişdi. Stat. Şəhriyar çox gözəl insandır. Nə yaxşı ki, həyat yoldaşım və oğlumun atası Şəhriyardır. Həqiqətən də evliliyimiz saxta deyil. Gerçək evliliyimiz və gerçək övladımız var. Bir evdə yaşayırıq. Statın sonu. Şəhriyar da elə həmin ayda MTV Maqazinə müsahibəsində xanımı Aksananın qısqanc olduğunu bildirmişdi. Ayrı-ayrılıqda müsahibələrlə yanaşı cütlük həmin ayda Tolikin tarixin bir günü verilişində yenə xoşbəxt ailə həyatlarından danışıb. Əslində təəccüblü də deyil. Belə ki, Aksana evliliklərini elan etdiyi vaxtda da bir çox məqamlar sual doğururdu. Onlardan ən başlıcası rəqqasənin həyat yoldaşım Türkiyədə yaşayır. Şəhriyarı da tanıyır fikirləri idi. Gəzən şayələrə görə Aksananın oğlunun atasının adı həqiqətən Şəhriyardır. Lakin Əbilov yox. Həmin Şəhriyar isə Aksananın dediyi kimi Türkiyədə yaşayır və Azərbaycanlı iş adamıdır. Aksana dünən gecə ayrıldıqları haqda yazdığı paylaşımın şərh bölümünü də bağlayıb. Görünür, izləyicilərinin onun ünvanına nələrin yazacağından xəbərdardır. Sosial şəbəkədəki digər xəbər səhifələrində də bu barədə paylaşım edilib və şərhlərdə izləyicilərin cütlüyün evliliyinin şou olduğuna daha çox inandığı görünür. Onlar həmçinin boşanmada günahı Aksanada görüblər. Qeyd ediblər ki, bu rəqqasənin dağılan sadəcə 3-cü ailəsidir. Əlbəttə, hər iki məşhur simanın şəxsi həyatını gizlətməyə haqqı var. Lakin illərlə yalan məlumatlar verib, müxtəlif bəhanələrlə tamaşaçıları aldatmaq, doğrunu söyləməmək onlara qarşı hörmətsizlikdir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.